Yanvarın biri gəlib əskərlikdən, Laçında Zəngəzurda xidmət eləyib. Nə bilim, dünənlərdə 20 yaş tamam idi, ad günü idi. Bazarlıq elədi, gətdi ki, ana hazırla, gedirəm şeyə, Mingəçevirə. Uşaqlarla gedirik kapıya. Yiyək, istirahat eləyək, gəlik. Üç getdi, 15-20 dəqiqə döldü, xəbər gəldi ki, bəyə qəza olub. Maşın kimindir? Maşında dostu var, onunkudur. Özünün deyil, özünün də provası yox idi, yəni maşın da özünün deyil, yalanla niyə aldıram, elə xahiş edən bütün qurumlardan. İndi nə ehtimal olunur, suya düşməsi ehtimal olunur? Valla, mən orada olmamışım, bax, mən nə bilim, mən evdə orada, mən nə deyim, görməmişəm. Maşın mən hadisə vaxtı, hadisə yerinə gedəndə, onda maşın, bax, elə bil, asfaltdan çıxıb yolğunluq var. Ondan keçib, elə bil, bax, o suyun yanında, bax, belə, durmuşdu. Amma yonu suya dələb döyüldü, qapısı yox idi maşının, açıq tərəfi belə idi. Yəni, düşsə də o suya ola bilməz ki, düşə. O düşsə də, yəni, torpağa düşə bilərdi. Bunu fırlayıb açsa düşə bilərdi suya. Yəni, mən də bir ana kimi xahiş edəm bütün daxil orqanlardan, fövqəladə hallardan, nə bilim, yaxşı insanlardan. Yəni, bu işdə köməkli yerəsir mənim balam. Dünən saat 2-də evdən çıxıb. Bax, belə, mən nə deyim qədər, mən orada, mən burada... Hə, axtarırlar. Qəzada ikinci şəxs də ölüb də, yoxsa? Bir nəfər ölüb, heyrə deyirlər, hə. Obrisilərdə yaralı. Obrisilərdə yaxşıdır, çıxıb, dördüdə elə güngür yaralıdır. Bəli, şükür, çox şükür. Allah hadisənin, mən hadisədə uşaq evdən gedəndə olmamışam. Amma gələndən sonra olmuşam. Nə bilim, deyir, anası deyir, saat bir əzədə qalmış, uşaq geyindi, keçindi, evdən çıxdı ki, yoldaşlarımla ad günümü qeyd eləməyə gedirəm. Ad günüymüş. Ad günüyü. 20 yaşlı üstün düşən gəncim. Hə, gəncim. Sonra da heç deyir, aradan bir saat yarım, iki saat keçmədi, xəbər gəldi ki, vəziyyət belədir. Getdik hadisə yerinə, uşaqları deyir, götürmüşdülər. Gəldik xəstəxanaya ki, indi yəqin mənim də evladım oradadır. Xəstəxanadakı uşaqlardan soruşduq, heç deyir, bunu görən olmayıb ki, nə tərdik.